Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 19 may saat 12 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə əsasən yağmursuz, buludlu hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə əsasən yağmursuz, buludlu hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.